Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilərim, xoş gördük yeni videomuzda hər birinizi. Bu videomuzda sizinlə 2014-cü il 2-ci sınağa baxırıq 1-ci qrup üzrə. Başlayaq suallarımıza. 76. 1 mol ideal qazı izobar olaraq 1 Kelvin qızdıran zaman qazın gördüyü işi hansı fiziki sabit ifadə edir? Cavab B variantı universal qaz sabiti. Nəzəri sualdır. 77. Qapalı konturla hüdudlanmış səthdən keçən maqnit seli 5 dəfə artarsa, konturun müqaviməti necə dəyişər? Konturun müqaviməti maqnit selindən asılı deyil, ona görə də dəyişməz. Cavab olur C variantı. 78. Müstəvi kondensatorun lövhələri arasındakı boşluğu dielektrik nüfuzluğu epsilon bərabər 7 ilə doldursaq, elektrik tutumu necə dəyişər? Tutumun düsturu epsilon 0 s bölünsün D-dir və göründüyü kimi epsilondan düz asıdır. Əgər bunu ilə doldururuqsa epsilon 7 dəfə artır, o zaman tutum da 7 dəfə artacaq. 78 C variantı. 79. Yenə mənim sevmədiyim sual tipidir bu. Yarısı o tərəfdə, yarısı bu tərəfdə olduğuna görə. Amma belə eləsək, bütün variantlar görünür. Deməli, arabacığın başlanğıc sürət vektorunun ona təsir edən qüvvələrin əvəzləyicisinin və OX oxunun istiqamətləri göstərilmişdir. Arabacığın sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır? Baxırıq ki, sürət X oxunun əksinədir. Yəni, hərəkət X oxunun əksinədir. X oxu istiqamətində olan variantları çıxırsınız avtomatik olaraq. Və burada hərəkət var, qüvvə də var deyə sabit sürət olmaz. Sabit sürət cavabında çıxırıq. Bəs yeyinləşəndimi, yavaşyandımı? Qüvvə vektoru ilə sürət vektoru əks istiqamətdə olduğuna görə cavab olacaq yavaşyan, yəni Y variantı. 80. Kəmiyyətlərdən hansı vektorialdır? Güc skalyardır, cismin impulsudur vektorial olan, qalan hamısı skalyardır. Cavab B. 81. Nöqtəvi yükün elektrik sahəsinin intensivliyinin məsafədən asıllıq diaqramındakı hansı nöqtəyə mühitin elektrik nüfuzluğun ən kiçiyi uyğundur? Y bərabərdir, K2 bölünsün, epsilon R kvadrat. İndi biz epsilonu müqayisə edirik. Epsilonu buradan tapsaq, Y R kvadrat K2. Göründüyü kimi Y'dən D-dən də tərs asılıdır, düz yox. Ən kiçiyin istəyirsə bizdən tərs asılı olduğuna görə Y-nin və R-in ən böyük qiymətini götürərik. Bu da ən böyüyü 3-ə uyğundur. Ona görə doğru cavab olur burada B variantı. 82. Radio qəbul edicini daha qısa dalğalara kökləmək üçün nə edirik? Deməli, biz dalğa uzunluğunu düsturun yazsaq ST, S vurulsun, 2pi, kök altında LC. Köklənmənin dəyişən tutumu kondensator həyata keçirir və daha kiçik uzunluqlu, daha qısa dalğalara köklənmək üçün həmin kondensatorun tutumu azalmalıdır. Yəni, S1-in tutumu azalmalıdır. Burada da doğru cavab D variantı olur. 83. Müxtəlif çıxış işinə malik metallar üçün fotoeffektin dalğa uzunluğuna görə qırmızı sərhədlər arasında hansı münasibət doğrudur? Deməli, A-nın düsturun yazsaq, HC bölünsün, lambda maksimal. Burada göründüyü kimi A-nın tərs asılı olacaq. A1 2 A2-dirsə, lambda 2 bərabər 2 lambda 1 olan cavabı axtarırıq. Bu da B variantındadır. 84. Joule bölünsün amper hansı fiziki kəmiyyətə uyğundur? Deməli, enerji, maqnit sahəsinin enerji düsturlarını yazsaq, fi bölü 2 var orada bir dənə. Joule-u amperə böləndə qalacaq bizdə fi bölü 2. Bu da bizə maqnit selinin vahidini verəcək. Çünki 2-nin onsuzda vahidi yoxdur da. Ədədi qiymətcə maqnit selini verir. Doğru cavab A. 85. Elektroliz zamanı verilmiş elektrolitdə ayrılan maddənin kütləsinin cəryan şiddətindən asılığı M bərabərdir K2, Ki, delta T. Delta T sabitdir, cəryan şiddətindən düz asılı olacaq. Y variantı doğru cavabdır. 86. Deməli, bu ifadə hansı fiziki kəmiyyət təyin olunur bu ifadə ilə? Baxaq. Deməli, elə düstur kimi getsək daha sərfəli olacaq bizim üçün. Kvadrat varsa burada,
Gəlin belə baxaq. Bilirik ki, QBR impulsun düsturudur. İndi Q kvadrat, B kvadrat, R kvadratı da impulsun kvadratıdır. İmpuls kvadratını da 2-yə böləndə P kvadrat bölü 2 nə verirdi bizə? Kinetik enerji verirdi də. Cavab onda hanı bu D variantı olacaq. 87. 87-də bizə deyir ki, EHG maksimum olsun. Hansı nöqtələrdə EHG maksimum olar? Deməli, F-nin minimum nöqtələrində. Nəyə görə? Çünki törəmə alırıq da, biri maksimum olanda digəri minimum olur. Ona görə də həm də biz deyirik ki, deməli, maqnit ilə artdıqca epsilon kiçik sıfır olurdu. Maqnit ilə azaldıqca epsilon böyük sıfır olurdu. Oradan da göründüyü kimi biri minimum olanda digəri maksimum olacaq. EHG-nin maksimumu da F-nin minimumu da yəni sıfırları. 2 və 4 nöqtələri olacaq. 88. Sabit maqnitin qütbləri arasında yerləşən cərəyanın naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdir? Əlimizi tutaq da, burada deməli sol əl qaydasıdır. B xətləri ovcumuzun içinə daxil olur, sol əlin ovcuna və bilirik n-dən neçədir. Sol əlimizi elə tuturuq ki, B xətləri ovcumuza daxil olsun. Onda əlimizin içi, bax bu ox elə bil əlimizin içinə gəlir, girir. Baş barmaq, deməli baş barmağı axtarıq hara yönəlir və 4 barmaq da aşağı doğru yönəlir. 4 barmaq aşağı olanda elə bilin ki, bax burada 4 barmaq aşağıdır. Sonra əlimizin içi B-yə baxır, onda baş barmaq şəkildən bizə doğru yönəlir. Əlinizi tutsaz görə bilərsiniz. Mən bura o şəkli çəkə bilmirəm, çünki şəkil 3 ölçülüdür. Müstəvi şəkli deyil. Əlimizi elə tuturuq ki, B xətləri ovcumuza daxil olur, yəni ovcumuzun içi bax bura baxır. 4 barmaq aşağı baxır, onda baş barmağımız şəkildən bizə doğru yönəlir və amper qüvvəsini də baş barmaq göstərdiyinə görə cavab olacaq Y variantı. 89. Deformasiya olunmamış elastik yayı sıxdıqda onun sərtliyi və potensial enerjisi necə dəyişər? Sərtlik təbii ki, dəyişmir. Sərtliyin asılı olduğu kəmiyyətlər SY bölü L0-dır. Bu kəmiyyətdən asılı deyil. Yəni, sıxılmadan, uzanmadan, deformasiya miqdarından asılı deyil. Ona görə dəyişməz. Bəs potensial enerji, deformasiya olunmamış halda potensial enerji sıfırdır. İstəyir bunu sıxmaq, yəni sıxsaq, istəyir uzatsaq, fərqi yoxdur da. Kx kvadrat bölü 2. X-in kvadratı olduğuna görə potensial enerji müsbət olur və artır. Əvvəl 0 idi, deformasiya olunmamışdı. İndi artdı. Müəyyən bir qiymət aldı, müsbət qiymət aldı. Sıfırdan müsbət qiymət almaq artmaq deməkdir. Ona görə doğru cavab olur C variantı 89-da. 90. Difraksiya qəfəsidir. Yəni, difraksiya qəfəsi üçün düsturu yazsaq D sinus fi bərabərdir K lambda və buradan da sinus fi'nin lambdadan asıllığını istəyir. Təbii ki, düz mütənasib olacaq. K lambda bölünsün D. Sinus fi lambdadan düz asılı olacaq. İkinci tərtib maksimum üçün onun fərqi yoxdur. Yəni, K-nı 2 verib burada. O çox da önəmli bir şey deyil. 91. Şeyh nöqtəsi hansı cihazla ölçülür? Yadda saxlayaq. Şeyh nöqtəsi metal hiqrometrlə. Mən bir dəfə belə bir sualda görmüşdüm. Metal hiqrometrlə nə ölçülür? Cavablarda yazmışdı nisbi rütubət, mütləq rütubət, şeyh nöqtəsi və 2 dənə də əlavə bir variant var idi. Suala fikir verməmiş, düşünməmiş nisbi rütubəti seçə bilərsiniz, amma seçməyin, ehtiyatlı olun. Çünki səhv eləmə ehtimalınız çoxdur orada. Metal hiqrometr şeyh nöqtəsini ölçür yalnız. Bunu yadda saxlayın. 92. Verilmiş zaman anında mexaniki dalğa yayılan mühit hissəciklərinin yer dəyişməsinin məsafədən asılılığı göstərilmişdir. Dalğanın sürətinin 500 metr/saniyə olduğunu bilərək rəqsin periodunu hesablayın. Bizim əlimizdə VM var. Qrafikdən götürə bilərik XM-i və hətta lambdanı. Bir də bizdən soruşur periodu. Gəlin baxaq. Və bizə pi verməyib. Burada fikir verirsinizsə, pi verməyib. Onda biz periodu ilə tapmalıyıq ki, düsturlarımızda pi-ni itirək. Demək, biz burada hansı düsturdan istifadə edərik? Lambda bərabərdir V vurulsun T. Buradan da periodu tapsaq, T bərabərdir lambda bölünsün V.
Yəni bizə qrafikdən verilən XM-in qiyməti lazım olmur, lambdanın qiyməti lazım olur. Lambdada nə idi? 2pi zaman müddətində getdiyi yoldur da, dalğanın uzunluğudur, yayılma daha doğrusu 2pi zaman müddətində nə qədər yayılırsa uzunluğu oydu və yaxud 2 çökək, 2 təpə nöqtəsi arasındakı məsafə idi də. Burada da gəlir 1 olur lambda. Onda 1 metr bölünsün 500 metr saniyə. Cavab olacaq 0-dan 1000-də 2 saniyə və yaxud da ki 2 millisaniyə, yəni Y variantı. 93. Eyni formalı və həcmli 2 qab su ilə doldurulmuşdur. Bu mayenin qabların dibinə göstərdiyi təzyiqlər və təzyiq qüvvələri arasında münasibət hansı doğrudur? Deməli, biz bir halından iki halına çevrilirsə qab, bir halında oturacağın sahəsi daha kiçikdir, ikidə isə daha böyükdür və su ilə dolub eyni forma, eyni həcmdir deyə bunların təzyiq qüvvələri bir-birinə bərabərdir. Çünki təzyiq qüvvəsi nədir? Səthə göstərdiyi ağırlıq qüvvəsidir də, belə deyək, səthə perpendikulyar yönəlmiş qüvvədir. Və burada da səthə perpendikulyar qüvvə bunun ağırlığıdır. Ağırlıq da hər ikisində eynidir. Niyə? Çünki ağırlıq qüvvəmiz mg'dir, j'ləri eyni, m'ləri də eynidir də. Eyni formada, eyni həcmdədir ona görə. F'ləri eyni, bu bəlli. Bəs təzyiqin düsturu P bərabərdir F bölü S. F eynidirsə S-lə tərs asılıdır. Yəni S böyük olanda təzyiq kiçikdir, S kiçik olanda təzyiq böyükdür. Onda demək, birin təzyiqi daha böyükdür. Çünki səthin üzərində tutduğu hissə, yəni tutduğu sahə daha kiçikdir. Bu mismar kimi də düşünə bilərsə, mismarın iti ucu səthə daha tez təzyiq göstərir, daha çox təzyiq göstərib səthi dələ bilir, amma digər hissəsi, baş hissəsi isə səthi dələ bilmir. Yəni P1 böyükdür P2. Doğru cavab olur burada D variantı. 94. A nöqtəsindən sərbəst düşən cismin B nöqtəsindəki kinetik enerjisi Y olarsa, yerə dayananda kinetik enerji nəyə bərabərdir? Deməli, yenə tam enerjinin saxlanma qanununu yazaq. Bundan əvvəlki sınaqda da bu sualdan var idi. Birazca verilənləri fərqli idi. Tam enerji bərabərdir kinetiklə potensialın cəminə. Və biz bilirik ki, bu nöqtədə tam enerji həm bu nöqtədə, həm bu nöqtədə hamısında eynidir. Biz A nöqtəsi üçün baxsaq, burada kinetik enerji sıfırdır, çünki hələ sərbəst düşəcək. Potensial enerjisi 3 mgh-dır. Çünki yerdən hündürlük 3 h-dır. Ona görə də potensial enerji 3 mgh-dır. Və potensial enerjinin maksimal qiyməti bu olduğuna görə aşağı düşdükcə azalır. Axı elə bu tam enerjiyə bərabərdir. Onda tam enerjiyə yazarıq 3 mgh bərabərdir. B nöqtəsindəki kinetik enerji Y-dir. Y üstə gəl. B nöqtəsindəki potensial enerji nədir bəs? 2 mgh. 2 mgh. Onda Y nəyə bərabərdir? 1 mgh-a. Bəs yerə dayanandakı kinetik enerji, bu isə potensial enerjinin maksimal qiymətinə bərabərdir. Yəni 3 mgh-a. Çünki tam enerjidir axı. MGH-ı da Y aldığımıza görə ona görə cavab olacaq 3Y. Yəni doğru cavab olur 94-də D variantı. 95. Hər birinin elektrik hərəkət qüvvəsi 6 volt, daxili müqaviməti 1 ohm olan cəryan mənbələri şəkilləri kimi birləşdirilmişdir. Voltmetrin göstərişini müəyyən edin. Voltmetr bilirik ki, onu göstərir. U bərabərdir epsilon minus yer düsturu ilə baxsaq, I yoxdur bizdə. Ona görə bunu ilə baxmayaq. Başqa düsturla baxaq. Ya da ya i-ni ayrıca tapa bilərik, ya da belə baxaq da. Epsilon R bölünsün, R üstə gəlinsin, R. Bərabərdir. Epsilon hər üçündə eyni qoşulduğuna görə olacaq 18. Çünki sırası eynidir. Mənfi müsbət, mənfi müsbət, mənfi müsbət. Tərs qoşulmayıb. R-imiz 6-dır. Bölünsün. 6 üstə gəlinsin 1. 1 də deyil, 3-dən olduğuna görə 6 üstə gəlsin 3 olacaq. Bərabərdir. 18 vurulsun 6 bölünsün 9. 18 ilə 9 ixtisar getsə 2. Son cavabımız olacaq 12. Doğru cavab A variantı olur. 96. 60 sutka ərzində, kiçikdir 60-dır, aktivliyi 8 dəfə azalan radioaktiv preparatın yarım çevrilmə periodunu sutkalarla hesablayın. Sutka ilə verib, sutka ilə soruşduğuna görə biz heç nəyi çevirmirik. Aktivliyin düsturu A0,
2 üstü mənfi t bölünsün t. 8 dəfə azalma nə deməkdir? Sonda qalan 8 dəfə az olur əvvəlkindən. Yəni A-nın yerinə A0/8 qoysaq, A0'lar gedəndə qalır 8də 1 bərabər 2 üstü mənfi 60 bölünsün t. 8də 1 2 üstü mənfi 3 qoysaq 2 üstü mənfi 60 böl t. Buradan da əsaslar eynidir, qüvvətləri də eyniləşdirsək, periyoda taparıq ki, cavab 20-dir. Açıq sualdır, elə cavab olacaq 20. 97 üfüqə nəzərən bucaq altındadır, buna baxmırıq. 98. Bu da toplu sualıdır. O1 oxu ətrafında fırlanan kürədə A və B nöqtələrinə uyğun olan hansı fiziki kəmiyyətlərin qiymətləri müxtəlifdir? Buna necə baxırsınız? İç-içə çevrələr kimi, yəni ox ətrafında fırlanan diskin hərəkəti kimi baxırsınız. Yəni sanki buradan gözlə baxırsınız. Bunu necə görərsiniz? Yuxarıdan gözlə baxanda görərsiniz ki, 2 dənə kürədir belə iç-içə, mərkəzləri eyni yerdədir. Ona görə də burada dediyimiz söz nə idi? Omega və balaları sabit, periyod, tezlik, omega bunlar sabit idi. Hansıların qiyməti müxtəlifdir? R-dən asılı olan kəmiyyətlər. R-dən nə asılı idi burada? Təcil, xətti sürət, qalanları isə asılı deyildi. Cavab olacaq burada 4-lə 5. 99. Düz xətli hərəkət edən cismin koordinat və sürət qrafikləri və ifadələr arasında uyğunluq. Cisim X oxu üzrə bərabər yeyinləşən hərəkət edir. X oxu üzrə yeyinləşən hərəkət yuxarıda və olur B variantı. 1-ə uyğun gedir B, həm də Y variantı. 2-də X oxunun əksinə yavaşlayan C-dədir. 3-də X oxu istiqamətinə bərabər sürətli. X oxu istiqamətinə bərabər sürətli də budur. Deməli, 1-ə getdi B ilə Y, 2-yə C, 3-ə də D. Doğru cavab bu şəkildə olacaq. A heç birinə getmədi. Uyğunluqdur yenə. Emin hissədə oxlara fikir versək, temperatur sabitdir, P isə artır. Burada P artdığına görə ideal qazdır V azalacaq. Enel hissədə P sabitdir, T artır. T artırsa həcm də artır. Elem hissədə isə P T-dən düz asılıdır və hər ikisi azalır. Onda V sabitdir ki, bunlar ikisi də bir-birindən düz asılıdır. İndi baxaq uyğunluqlara. Qazın daxili enerjisi harda artır? Temperatur artanda artır. Temperatur artan 2-dədir. Ona görə də daxili enerji artır burada. Daxili enerji azalır, temperatur azalanda. Deməli, temperaturun azalmağı bəs hardadır? Temperatur azalır 3-cü hissədə. Onda 3-ə uyğun olacaq daxili enerji azalır. Qazın daxili enerjisi dəyişmir. Temperatur sabit olan yerdə. Temperaturun sabiti 1-dədir. Qaz iş görmür. Həcm sabit olanda, yəni bura uyğundur. Qaz molekulların sayı artır. Qaz molekulların sayının artmağı kütlənin artmağı deməkdir. Amma bizə verilmiş kütləli deyil, yəni kütlə sabitdir. Ona görə də o variant heç birinə aid olmur. 1-ə C, 2-ə, 3-ə B, D olacaq. Daha bir sınağın da sonuna gəldik. Ümid edirəm ki, sizin üçün hər şey aydındır. Aydın olmayan nəsə olarsa, mütləq şəkildə imtahana qədər bunu öyrənin müəllimlərdən, məndən və yaxud da ki, digər müəllimlərdən fərqi yoxdur. İmtahanda gedib bu suallarla qarşılaşanda, onda daha pis olur insan ki, kaş vaxtında öyrənərdim. Sonradan kaş ki deməmək üçün bizim sınaq qruplarımıza da qoşula bilərsiniz. Sınaq qrupları tamamilə ödənişsizdir. Hər kəs faydalansın deyə. Bura yazdığım nömrə ilə əlaqə saxlayıb sınaq qruplarımıza qoşula bilərsiniz. Qeyd edim ki, ikinci şans imtahanına kimi sınaq qruplarımız aktiv olacaq. Bizi izləmədə qalın, kanalımıza abunə olun. İnşallah gələn videolarda görüşənə qədər hələlik.